Bugün ölkəmizin tarixində çox əlamətdar hadisə baş verir. Sumqayıt şəhərində karbamid zavodunun açılışını biz qeyd edirik. Bu münasibətlə sizi ürəkdən təbrik edirəm. Bu zavodun yaradılması çox əlamətdar hadisədir, çox önəmli hadisədir. Və zavodun tikintisində iştirak etmiş bütün insanlara öz təşəkkürümü bildirmək istəyirəm. Burada mənə verilən məlumata görə pik dövrdə 3000-dən çox insan işləyib və onların mütləq əksəriyyəti Azərbaycan vətəndaşlarıdır. Bu onu göstərir ki, Azərbaycanda çox güclü kadr potensialı yaradılmışdır. Həm fəhlə kadrları, həm mütəxəssislər və bu son illər ərzində bu sahəyə, təhsil sahəsinə ayrılan diqqətin bariz nümunəsidir. Bu zavodun tikintisində xarici tərəfdaşlar iştirak etmişlər. Baş podratçı Koreyanın Samsung şirkəti, ən müasir avadanlıqların təminatı Danimarka və Hollandiya şirkətləri tərəfindən təchiz edilib və Finlandiya şirkəti bu zavodun fəaliyyəti üçün lazım olan məsləhətləri vermişdir. Yəni burada biz çox müsbət beynəlxalq əməkdaşlıq nümunəsini görürük və bu bir də onu göstərir ki, Azərbaycan xarici şirkətlər üçün çox cəlb edici ölkədir. Və bu birgə səylər nəticəsində bu gözəl sənaye müəssisəsi yaradılıb. Onu da bildirməliyəm ki, zavodun ərsiyə gəlməsində xarici bankların da rolu kifayət qədər böyükdür. Biz zavodu tikməyə başlayanda öz vəsaitimizi ilk mərhələdə qoymuşuq. Sonra xarici banklardan da kreditlər verildi. Bizə maliyyə cəhətdən dəstək olan bütün banklara da öz təşəkkürümü bildirmək istəyirəm. Beləliklə, ölkəmizdə ən müasir standartlara cavab verən gözəl, böyük sənaye müəssisəsi yaradılmışdır. Və qeyri-neft sənaye sahəsində bu zavod Azərbaycanda həyata keçirilən ən böyük layihədir. Mənə verilən məlumata görə, karbamid zavodunda ildə 650 min ton karbamid istehsal olunacaq. Onun böyük əksəriyyəti ixrac ediləcək. Eyni zamanda daxili tələbat da ödəniləcək. Çünki bugünə qədər biz gübrələri xaricdən alırıq və bu məqsədlər üçün böyük həcmdə valyuta xərclənir. Nəzərə alsaq ki, Azərbaycan dövləti fermerlərə verilən gübrələrin 70% vəsaitini özü təmin edir. Yəni, təsəvvür etmək çətin deyil ki, bu kifayət qədər maliyyə yüküdür büdcəmiz üçün. Amma indi biz özümüz, öz fermerlərimizi ən keyfiyyətli gübrə ilə təmin edəcəyik. Zavodun özəlliyi o cümlədən ondan ibarətdir ki, burada ham mal kimi istehsal olunan məhsul təbii qazdır, yerli məhsuldur. Yəni, karbamidin tərkibində xarici komponent yoxdur. Burada istifadə olunacaq təbii qaz 450 milyon kubmetr olacaq ildə və əgər biz bu təbii qazı bugünkü qiymətlərlə xarici bazarlara, mövcud bazarlara satsaydıq, biz bundan haradasa 80 milyon dollar vəsait əldə edə bilərdik. Ancaq karbamid şəklində istehsal olunacaq məhsulun dəyəri 150-160 milyon dollar olacaq. Yəni biz demək olar ki, səmərəliyi iki dəfə artırmışıq. Ölkəmiz üçün çox gözəl ixrac məhsulu yaratmışıq. Kənd təsərrüfatının inkişafı üçün yerli gübrə yaratmışıq və ölkəmizin qeyri-neft sənayesinə böyük töhfə vermişik. Yəni, zavodun fəaliyyətə başlaması bax, bu əsas məqsədlər güdür və biz bütün məqsədlərə çata bilmişik. Mən çox şadam ki, ölkəmizdə qeyri-neft sənayesi sürətli artır. Keçən il 9.1% artmışdır. Bunu göstərir ki, sənayeləşmə prosesi uğurla gedir. Keçən ilin yayında Sumqayıtda Sokar Polimer müəssisəsinin birinci mərhələsi
fəaliyyətə başladı. Bu il onun ikinci mərhələsi fəaliyyətə başlayacaq və burada da çox gözəl ixrac yönümlü məhsul istehsal olunacaq. Eyni zamanda daxildə polipropilen, polietilendən istehsal olunacaq. Artıq hazır məhsul da satışa buraxılacaq. Biz yenə də idxaldan asılılığı aradan qaldıracaq. Bu zavodlarda, o cümlədən karbamid zavodunda yüzlərlə yeni iş yeri yaradılır. Mənə verilən məlumata görə 500 iş yeri yaradılacaq və burada işləyəcək insanların mütləq əksəriyyəti yerli vətəndaşlardır. Onların əksəriyyəti gənclərdir. Yəni orada çalışan insanların orta yaş səviyyəsi hardasa 30-35 arasındadır. Bax, budur bu görülən işlərin nəticələri. Ölkəmizin uğurlu inkişafı üçün belə böyük məsələlərin çox böyük əhəmiyyəti var. Və qeyri-neft sektorunun inkişafı bundan sonra da bizim üçün prioritet olacaq. Qeyd etdiyim kimi, qeyri-neft sənayesi əsasində 9.1% artım çox böyük göstəricidir. Əlbəttə ki, Azərbaycan xarici tərəfdaşlarla bu layihələri həyata keçirərkən bizim beynəlxalq əlaqələrimiz də möhkəmlənir və Azərbaycan bugün o ölkədir ki, bu ölkəyə həm xarici sərmayə qoyulur, həm banklar böyük məmnuniyyətlə vəsait ayırır. Çünki bilirlər ki, onların vəsaiti batmayacaq. Bilirlər ki, Azərbaycanın kifayət qədər böyük maliyyə resursları var. Bizim maliyyə resurslarımız, rezervlərimiz bizim xarici borcumuzdan 4.5 dəfə çoxdur. Və bu gözəl vəziyyət imkan verir ki, biz tərəfdaşları, xarici bankları cəlb edək. Ancaq bizim eyni zamanda siyasətimiz ondan ibarətdir ki, xarici dövlət borcumuzu aşağı salaq. Necə ki, keçən il, il ərzində 22.8%-dən xarici dövlət borcu 19%-ə düşübdür və bu il daha da düşəcək. Mən çox şadam ki, bu gözəl müəssisə Sumqayıt şəhərində yaradılıb. Sumqayıt nəinki Azərbaycanın, Cənubi Qafqazın ikinci böyük sənaye şəhəridir. Sumqayıtın sənaye potensialının möhkəmləndirilməsi üçün çox böyük işlər görülüb. Sumqayıt Texnologiyalar Parkı yaradılıb. Sumqayıt Kimya Sənaye Parkı yaradılıb mənim təşəbbüsümlə və 2017-ci ildə Karbamil Zavodu parkın rezidenti olubdur və hal-hazırda Sumqayıt Kimya Sənaye Parkında 18 rezident var. Onlardan 10 rezident fəaliyyət göstərir, 11-ci də artıq Karbamil Zavodu fəaliyyətə başlamışdır. Və ümumi Sumqayıt Kimya Sənaye Parkına qoyulan və qoyulacaq sərmayə hardasa 3 milyard dollara yaxındır. Və bu, həm Sumqayıtın iqtisadi sənaye potensialını gücləndirir, iş yerlərinin yaradılmasına xidmət göstərir. Sumqayıtın ümumi inkişafı üçün çox böyük işlər görülür. O cümlədən Sumqayıtın ekoloji vəziyyətinin yaxşılaşdırılması üçün. Sumqayıt bugün parklar, bağlar, xiyabanlar şəhəridir. Gözəl bulvar salınıb, binaların dam örtükləri təmir olunur. Ümumiyyətcə, Sumqayıtın indi müasir görkəmi çox müsbətdir. Və bu zavod ekoloji baxımdan da çox təmiz bir zavoddur. Mənə verilən məlumata görə havanı çirkləndirən heç bir maddə olmayacaq. Beləliklə, bu zavodun yaradılması böyük hadisədir. Mən bir daha burada iştirak etmiş bütün vətəndaşları, bu işlərdə fəal rolu olan bütün insanları həm təbrik edirəm, həm onlara təşəkkürümü bildirirəm. Onu da bildirməliyəm ki, bu zavodun açılışı Xoşbəxt Yusifzadənin ad gününə də təsadüf edir və mən istəyirəm bütün Azərbaycan vətəndaşları adından Xoşbəxt müəllimi bu gözəl hadisə münasibəti ilə təbrik edim. Xoşbəxt müəllim neft sənayesinin canlı əfsanəsidir, neft sənayesinin rəmzidir, Azərbaycan vətəndaşının rəmzidir və mən xüsusilə xahiş elədim ki, Xoşbəxt müəllim bugün bura dəvət olunsun.
həm onu təbrik edim, eyni zamanda bu gözəl hadisəni biz birlikdə qeyd edək. Bir də sizi təbrik edirəm, sizə yeni uğurlar arzulayıram. Sağ olun.